Paşinyan bir çox açıqlamalarla çıxış elədi. Az öncə də qeyd etdim ki, yəqin ki bu Moskva görüşü öncəsi mesajlardır ki, bu məsələlərə toxunula bilər. Yəni bunu belə ehtimal etmək olar mı, yoxsa bu mesajların arxasında hansısa bir məqamlar var? Mesajların arkasında məqamlar var, ama belə deyək, bu tam Moskva görüşünə ait deyil. Moskvada ümumiyyətlə, yəni Rusiyanın yanaşması ondan ibarətdir ki, Qarabağ məsələsi odur, Nağarası məsələsi, bunu dondurmaq və digər məsələləri həll etmək və burada daha çox kommunikasiyaların açılmasına diqqət verilir. Və bəli, bu da bizim maraqlarımıza tam uyğundur. Ona görə Moskva platformasında bu barədə biz işləyirik. Rusiya tərəfi ilə xatırlatmaq istərdim ki, elə 21-ci ilin yanvarın 11-də müvafiq sənəd imzalanmışdı. Təəssüflər olsun ki, müəyyən bir də proqres sonra olmadı. Müəyyən dərəcədə indi biz yaxınlaşırıq müəyyən bir... Mən indi çətin dedim, razılaşmağa. Hansısa bir razılaşma əldə olunacaq, amma hər halda bu istiqamətdə iş gedir, yəni kommunikasiyaların açılması. O ki, qaldı sülh sazişinə, bu daha mürəkkəb prosesdir və burada biz açığın deyim, daha çox nəticə əldə etmişik, belə deyək, Qərb platformasında, Brüsseldə və Brüsseldən sonra Vaşinqtonda. Amma yəni, mən vurgulamaq istərdim ki, Qərb sənədi belə bir şey yoxdur. Bir sənəd var Azərbaycan və Ermənistan arasında. O sənədin təməli elə Azərbaycan əsasına qoyub fevral ayında keçən il o 5 maddədən ibarət müvafiq sənəd. Və onun üzərində biz iş aparırıq. Üçüncü məsələ Azərbaycanın ərazi bütövlüyü, yəni iki ölkənin ərazi bütövlüyü daha doğrusu. Burada da müəyyən irəliləyiş var. Artıq Şarl Mişelin sonuncu Brüsseldə olan görüşdən sonra bəyanatda öz əksini tapıb, artıq rəqəmlər də göstərilir və təbii ki, rəqəmlər Azərbaycanın 86.016 min kvadrat kilometr o deməkdir ki, Dağlı Qarabağ ona daxildir. Amma burada mən sadəcə bir şeyə diqqət yetirmək istəyirəm. Bilirsiniz, ermənilərin bu və digər formada mən bir taktikası var. Əvvəl Sovet zamanı Miyatsun taktikası idi, tamamilə Dağlı Qarabağı, o avtonomiyanı, o vaxt muxtariyyəti Ermənistana birləşdirmək. Yəni, bunlar düşünürdülər ki, Sovet qanunvericilik çərçivəsində buna nail olacaqlar. Bu uğursuz oldu. Ondan sonra 91-ci ildən xalqların öz müqəddəratı prinsipi çərçivəsində çalışırdılar, deməli, o... qondarma quruma müstəqillik əldə etsinlər. Buna da Azərbaycan son qoydu müharibədə. İndi bir üçüncü bir taktika başlayıb. Xilas naminə ayrılma. Yəni, söhbət Gəndirəm, o dırnaq arası Dağlı Qarabağdan gedir. Və burada, bəli, bir tərəfdən Paşinyan belə açıqlamalar verir. Əslində, mən müsbət dinamika da var bizim bu danışıqlarda. Amma eyni zamanda elə bugünlərdə də Laçın yolu ilə bağlı Ermənistan tərəfi, Ermənistan hökuməti yenidən bir müraciət eləyib beynəlxalq məhkəməyə. Yəni, köhnə müraciət çərçivəsində orada yenilənmə istəyirlər, yeni bir qərarın qəbul olunmasını istəyirlər. Yəni, bu istiqamətdə Ermənistan Azərbaycana qarşı işlər aparır. Ona görə biz diqqətli olmalıyıq ki, hətta Paşinyan deyəndə ki, biz Azərbaycanın ərazi bütövlüyünü tanıyırıq. O, işte demək deyil ki, üçüncü indi ölkələr və yaxud da qurumlar vasitəsilə onlar çalışmayacaqlar, deməli, o dırnaq arası Dağlı Qarabağ qondarma qurumu Azərbaycandan ayrılmaq.